Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Biz bu günləri Bərdə bazarından, bax belə bordaqdan, müş danaları çəkirik hal-hazırda. Allah halanala, satanala xeyrin versin. Bu günləri Bərdə mal bazarından. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Gözəl bir fermamız da var, satışa çıxır. İnşallah videosunu yerləşdirəcək, bir dənə olan videonu yerləşdirəcək, baxarsınız. Bu günləri bazarın qiymətləri ilə sizləri tanış edəcək. Ayaq qadan alım sən gözlə orada çəkdən. Odana gidecek kapağı. Evet. Öyle de senden isteyeyim ben. Ben de mi? Yok değil. Gel. Şampun senden. Allah bu oğlan bak. Kanka bu zaman ne çekiyorsan? Bu? Ha. 26 yard. Bugün kestirik mal ne çekiyor pazarda? Bugün kestirik mal bir haradasa damarlıdır. O deyir oranda çək, damarlıdır. Haradasa gedir. Onu çək, onu çəlliyə, onu keçdə də gedir. Bu gün? Hə. Keçən bazarla bu bazarda fərq var? Seyla. Deməli, kəskiyə gedən neçəyə dedin də? 10 çatmış, 10 çəlli. 10 çatmış, 10 çəlli. O 27 yarım. 27 yarım. Pazarda bu günlər heyvan gördüyünüz kimi alıcılık kabiliyyatına fərq var. Yaxşıdır, üstü. Bazarda mal necə? Azdır. Azdır. Nə ilə bağlı belə? Ver Asiyanın gəlməyini. Dayanıb deyə biraz mal damarlanır. Dayanıb deyə mal damarlanır. Allah xeyrin versin. Sağ ol. Çək də, özü belə çəkə. Bu günləri keçən bazarki ilə bazarda fərq var. Qardaşı, yəni qiymətin deyil, 12-50, 12-60, yəni işləyir. Kəskiyə gedən mal. Keçən həftə neçə idi? Keçən həftə 11 manat 50 qəpik, 12 manat. Bu bazar deməli? Bu bazar 12-50, 12-60. Qədli elə mal var, 13-ə də qoyurlar qapanı. 13-ə də qoyurlar qapanı. Allah xeyir versin. Sağ ol, var ol. Deməli, dəyərli izləyicilərimiz, gördüyünüz kimi. Onları çək. Bak, o daraq olun. Bu günləri Bərdə mal bazarından çəkiliş edirik. Hə, deyə bu kişini çək, mal mumdur. Bəqə, sağ bir sual verin də. Keçən həftə ilə bu bazarda qapanılan fərqi var qiymətdə? Onu daş, mənlə yox. 50 qəpik var. Qalxıb, həmi? Xeyirli olsun. Keçən həftə ilə bu bazarda qiymət elə, bazarda mahiyyələ çox yoxdur. Yox, yox. Burdan qısa getdi, hankilər çək. Nəsibu yoxdur, sənə iş Kelifort'ta belgaloflar hal-hazırda bu günleri pazarda. Gördüğünüz gibi. Bugün kəsilir gedən mallarda qiymət müşahidə.
faydası var. Gedək görək oradakı gedənlərdən necə. Deməli qardaşım, bax belə oradakı gedən danalar var. Gördüyünüz kimi. Hal-hazırda. Neçə deyirsən bu danaları? Belə 17 yarımdır. İndi bir sual da verim, indi bordaq qalxır. Bordaqda indi artı müşahidələri edilir. Bu günləri bordağa gedən necə? Onun, bax, onun haqqında məlumat ver, amma düz günlər. Bordağa gedən var. Hə. Keçən həftə bunu neçə edirdim? Keçən həftə bax, belə malları satmışam burada 16 ilə, 16-50 ilə. Hə, bu gün neçədir? Bu günlərim 17 yarıma deyirəm, son 17. Yəni, qularda üçün artı müşahidəsi var. Həttə də qalxmalar. Aydın. Yəni, əsas oldu ki, qardaş, qiymətlər doğru. Tam məlumat verək. Neçə dənə heyvanın var burada? 15 dənə. Dəyim, ay, Fatih, dəyim, dəyim, dəyim. Yedi yarıma değil, son 17. Bax belə Fikrət babanın biz oyları. Simental, mələs, nə baxın simental var. Neçəli bu mələzlər neçə ilə başlayır? 5 manatdan az yuxarı. Neçə ilə qədər? 500 manatdan başlayır. Simentallara bax. Təzə deyil, körpədir və bunlar. Allah xeyirli bazar versin. Fikrət babanın simentalı. O neçədi ki, Fikrət baba? 700 manat. 700 manat. Aman qəşək. Hər qədər baba çəkdir. Hərəsi bir qiymətdir, ha? Bu qiymət ayrıdır, bu ki ayrıdır, bu ki ayrıdır. Gündəri getsin simentallarda. Sırf simentallar. Ah kiplik. Ah kiplik, sırf simental. Geç görelim. Bunlar erkek dişidir yoksa? Dişidir, erkekli bağışıktır. Evet kim o zaman? Kıymetler ne için? Dişiler 7.50 ile erkekler 8.30 ile. Ünvan hala gelir? Ünvan Balakan rayonu. Erkek değil. Dişidir. Balakan rayonu. Dişi 7.30 ile. Mələzdir, simentaldır, dişidir, çəkdir. Bizdə bozaq qulaqdır o. Bozaq qulaq. Qiymətlər nə çeynəndir? Bir dənə də buraya gəlir. 500-dən 800-ə qədər. Allah xeyirli bazar versin. Nömrəmi deyəcəm deyə. Sağ ol, abi bey, sağ ol.
Kardeşim bak böyle bir neyi var. Bu 21'e. 4. balayla. Ne bir şey balası var maşallah. Erçettir içi. Bir çeftenin bu zoyla. Erçet içi. Ne sandı karın? 4. balası. 4. Sudu ne kadardı? Sudu balın suyu çoktu. Büyünleri bir memesini bala emir 7 litre verir. Ama kepeğiniz adı normal eləsən o malın 9-10 litre sudu var. Qiyməti nədir? Qiyməti 21'e deyirəm. 2100'ə. Onun ağzına şöyle böyle bir dişin çekim onun. Gel be kardeş, 4. balası malıma bak. Allah sakin olsun. Problemsiz əmcəklərinə bak, onun əmcəklərinin arasında 8 barmaq yerləşir. Sabahda isən da malın yok. Sabahda isən da malın. 100%. Kim olsunsa şartla alacak. Problemsizdir, müəyyən o malı elə belə satın. İhtiyac olsun. Ümumiyyətlə, yaxşı mal satırsan, elə? Çox layiqli mal, yaxına yörüyə veriləsin. Süd verən malın əmcəklərinin arasına bax, gör nə boydadır. Dronun arxadan çan. Xeyirli olsun. Erkək balası var, toz imkan. Erkek de babası. Allah bakın. Bunun bunun insanı kalmıyor. Üç. Sıdına kadar mı? 8. 8-9. Maşallah olsun. Kalkalım bak böyle bir tane. Arsımın kaldı balası. Dişi de erkek. Dişi. Ne sandı kal? İki. Üçüncü. Sütü ne kadardı? 15-16. 15-16. Kıymeti nerede? 4500. Haram aldı gaga. Değerli. Pardon abi. Allah hayırlı versin. Alana var satana var. İnşallah. Güzel bir video çekeyim ve izleyicilerimiz için daha maraqlı olsun. Pazar olsun. Böyle bir erkek balalı. Balası çiğdi lan bu. Ha, ha, sağ ol. Ne sandı kaldı bu hayvan? 3. Sütü ne kadar? Karnında da bal ele değil. Bala ele değil. Erkek de balası var. Erkek de balası var. Kıymeti nedir? 2300 manat. Harada yesin sen? Kahraman Tertar. Salam olsun tüm izleyicilerimizin her türlü. Buyurun bakalım. İkinci karnına güyedi, südü 14 litir, kıymeti 4000. Heyvan üzeri yeniden boğazdı. İkinci karnına güyedi. Burada görün ama pazardan gelse görürler. Hiç medyana mağdurda kıymeti de 4. Numarası bizde var. Zeng ediyorsunuz. Vereceğim. 14 litre su da var. İkinci karında yok. Kardeşim bak böyle bir neyi var. Balası da bak. Dişi değil. Dişi daha balası. Ne sandı kaldı da tam? 3. Sütü ne kadar? 17. Kıymet? 3-6. Hara mı aldı? 2 euro.
Allah xeyirli bazar versin. Allah sağ olma. Sağ ol kızım. Allah razı olsun. Böyle sağ olmalı ya. Hava hazırda. Gelip pazarda hele güclü mal yoktu bu hafta. Oldu değerli izleyiciler. İnşallah videolarımızın arkasında video olacak. Allah'a emanet olun. Gelin hafta görüşmek üzere. Gelford Belgalov. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaşbacıları salamlayıram. Gördüyünüz kimi, bax belə dönənləri heyvanlarımız gəlib. 130 başlı irili xırdalı. Maşallah olsun. Gelforddur, sonra Şaroldu, Angustu. Deməli, 130 kilodan 300 kilo kim mallarımız var. Yani heyvanlarımız var. Qiymətləri də ki, gözəl qardaşlar. 7 manat 50 qəpik eləmişik. Şok endirimlərimiz də ki, olacaq. Birbaşa müəllimlə əlaqə saxlayın. Müəllimin orada əlaqə nömrəsini qeyd edəcək. Yəni, kim neçəsini istəyir, say məhdud deyil. Gəlib seçib apara bilər. Xeyirli uğurlu olsun.
Allah xeyirli bazar versin. Mallarını çıxacaq, çölə, çölə çəkəcək, baxarsınız. Heyvanlarımız dünən gecə gəlib tökülüb. Bax, anqustu gördüyünüz kimi. Bir dənə anqustlardan başqa da qabaq tərəfdə, bax anqustlarımız da, bax qabaq tərəfdə. Hər yerdə verirlər elə bir anqustu 9.50, amma biz eləmişik 8.50. Müəllimin də oradan sizlərə də güzəşt eləyəcək. Yol pulunda da, endirimlərində də super heyvanlarımız var. Ünvandakı Bərdə rayonundadır. Salam dəyərli izləyicilər, hər birinizin, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətli yaşayan qardaş bacıları salamlayıram. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Gördüyünüz kimi biz bu günləri Salyanda gəlmişik, bax belə. Bir gözəl fermamız var, satışa çıxardırıq. Bax, bunun giriş qapısıdır, bax o qapı. Hal-hazırda gördüyünüz kimi müdür üçün, yəni müdürün ofisi, villası, 2 mərtəbəsi. Evin içində çəkəcəyi, bu da 30 deməli, 38 hektarın içindədir ferma. Qəşək ictimaisində çəkəcəyik, hamısını çəkəcəyik, tam geniş şəkildə göstərəcəyik sizlərə. Bu günləri, yəni, bax, bu gördüyünüz villa müdürün. Orada çobanlar üçün də, yəni, özlərinin yeri var, ayrı-ayrı. 38 hektarın içində. Bax, bu bunun girişidir, gördüyünüz kimi. Girişik. Bir kənarı. Qəşək də. Şıxlandırılması, hər şeyi tam var. İçəridən göstərib hamısını tam ətraflı məlumat verəcək sizlərə. Bax, biz daxil olduq qapıdan içəri. Gördüyünüz kimi gözəl, bax. Müdürün, bax bura, otağında ikinci mərtəbəsi də var, oranla çəkəcək hamısını. Bax bura, bir dənə yataq otağı, gördüyünüz kimi. Tam da ki, şəraitdir. Deməli, İşığı, suyu, paslayanı var, gördüyünüz kimi. Gördüyünüz kimi, bax, bu birinci mərtəbədə hamamıdır, əxiyolusudur. Tam remontdur. Gir yaşa içində. Burada ikinci mərtəbədir. Bax, çıxır ikinci mərtəbəyə. Gördüyünüz kimi dərəzində çək. Bax, taxtadan yaşaq yığılmış. Nüstur uzadı. Gördüyünüz kimi fərəkənidir. Burada ikinci mərtəbəsidir. Bax, burada, deməli, ikinci mərtəbə gördüyünüz kimi yataq otağının biri. Baxın, tam gözəl. Əxiyolusu da, hamamı da içəridə göstərəcəyik. Bax, tucu. Yəni, burada da bir. Aşağıda da var, yuxarıda da. Hal-hazırda. Çəkəcəyik, tam ətrafı çəkəcəyik ki, təcili satılır, gözəl insanlar. Müəllimin əlaqə nömrəsi orada qeyd olunacaq. Bax, bu da qunsulu, bəyək dediyimiz kimi, qeyd elədiyimiz kimi. Qəşək, ürəyiniz istəyən, hər üzrə bax, şərait
Gir içinde yaşa da. Bakın. Güzel. Güzel bak. Tam şeraitli. Remottu. Ha, bak gördüğünüz gibi, bak buradan geçsem bura mətbəxtin yanı kutlu. Ora bir otaqdır. İndi ofisi de çekeceğiz. Yukarıda bir otaq. Kaldoru. Hamısının. Yani tam etraflı. Bak yayda. Eşek sərinləmək için. Bak altı taşın üstündədir. Bak bu kürsülü. Eşek. Hal-hazırda seyvanıdır. Gördüğünüz gibi. Bax belə fermanın ərazisi, bax qabaq hamısı fermadır. Ofisini göstərəcək, yəni müdürün birbaşa ofisini. Xala deyindir ki, zaten hamısı içində. Gözəl bax. Bura müdürün ofisidir. Bax bu gördüyümüz yer tam remontdur. Gir içində yəni yaşa. Şıxralı ki. Işıqdakı daimi var, suyudakı daimi var. Hal-hazırda bak gözəl belə otaqlı ofisdir burada. Gördüyünüz kimi bu da bak fermanın ərazisidir. 38 hektar torpaqdır. Hal-hazırda. Fermanda çekeceğiz. Suyu da ki daimi var. Yani ekin için tam böyle yararlı qeşete torpağı var. Görürsünüz yani yoncasında. Hal-hazırda 38 hektar torpağın içindedir. Təcili satılır. Hal-hazırda. Bak bu seyvandan oturup, bak orada quzu saxlanmaq yeri de var, orada bak mal için de yeri var, çekecek hamısın. Bak gördüğünüz gibi iki mertəbə villası, müdürün yani kalacak yeri. Ama etrafı məlumatına verecek. Gördüğünüz gibi bak bu da motorudur. Artizanı. Hal-hazırda, bax deməli dəyərli izləyicilərimiz 12 hektar, bax bu elə bir ki fermanın öz balansındadır. 26 hektara da, yəni buradan su getdiyi üçün, yəni onu da götürə bilərsiniz. Yəni bayaqlar onu qeyd elədi orada. İstəsəniz, istəməsəniz də yəni öz kəni şəxsi. Danışarsınız da o barədə müəllimin özü ilə. Əgər şeydirsə, yəni onu da götürüb istifadə edə bilərsiniz. Ama hal-hazırda bu fermanın balansında olan 12 hektardır. Bura bak toyuq qaz üçün yerdir. Setkalı. Baxın. Bax, qazı bura. Kanal bölündə. Hal-hazırda. Buradakı ambarlar olar. Toyuq düzənin yeri olar. Bak bura toyuq düzən yeridir. Gördüyünüz kimi qəşəng etap etapdır. Burada bak ikinci yerdir. Bu da üçüncü. Toyuq düzən qaz nə istəyirsiniz saxlaya bilərsiniz. Yəni problemi yoxdur. Bak burada üçüncü yani yerdi. Buradaki fermanın balansında sudaki kanaldaki başın üstündədir. Tam əkin heç bir yani problem yoxdur.
Gözəl, gözəl bir şəraitli yerdir. Hamısı çəkəcək. Deməli, bax burada toyuq-tüzə olan yeri çəkdik, indi də keçirik quzu saxlanılan yeri çəkməyə. Bax, deməli, gözəl qardaşlar, gözəl insanlar. Kərpişdən bax, təzə tikilidir, hal-hazırda. Bax, şifirinə də baxın. Bircə dəqiqə. Hal-hazırda bax, deməli, biz girəcəyik, bax, quzu saxlanılan tövlənin içinə. Hər cürə şəraiti var, bax. Bu gördüyünüz. Deməli, bax, giririk, ilk, bax, bu, bordağa gedən quzular üçündür, yerdir. Bax, bu pəncərəni görürsünüzmü buradan? Bax, buradan itçilər, bax, buraya ilə sərbəst hərəkətdə, hal-hazırda, bax, bu kalotun içində yem vermək üçün. Da, girib quzunu o izə bu izə eləmirlər də, yəni quzunun narahatçılığına əsas yoxdur burada eləmək, o izə bu izə eləmək. Tam remontdur, yəni təzə tikili, kalotlardakı, su qablardakı paplama oxlandır. Avtomatik özü işə düşür. Hamısını çəkəcək. Kalotlardır, bax buradakı girib itci sərbəst şəkilində yəni hərəkət eləyə bilir. Kalotlardır. 200 dənə rahat quzunu bax burada saxlaya bilirsən. Bax bu gördüyünüz yerdə. İndi o birisini də çəkəcəyik, suyunu da çəkəcəyik hamısını. Hal-hazırda. Bax, bu da sudur, paplaboqla. Görürsünüz da yəqin ki. Yenə buradan da ki, həmçini girib rahat, içi buradan rahat hərəkət edirlər. O boy, bu boy. Buradakı kalotdur, yəni yem ot vermək üçün. Buyurun, baxın. Hal-hazırda tam ətraflı məlumatlarını verəcək. 200 dənə quzunu bax burada rahat saxlaya bilirsiniz. 200 baş quzunu. Hə, bax gördüyünüz kimi gözəl qardaşlar, gözəl insanlar. Bax, bu girişdir. Sağ, sol. Bax, sağ, sol. Deməli, bax, buraya ilə girirsən, orta kaldorla. Kalotla, bax, tam sərbəst. Bax, buraya ilə yemlərini, otlarını paylaşdırırsan, bax, bu kaldorla gedirsən. Yəni, heyvanlar, bax, arxa qapısı da var. Yəni, bax, buradan arxa qapısı da var, gördüyünüz kimi. Bax, burayla da ki, tam sərbəst hərəkət edirsən, bax, burayla gedirsən. Kalotlarıdır. Yeminin, otun, suyun, bax, o baş, bu baş. Yəni, rahat şəkildə, bax, qapı, iki dənə qapısı var, arxa qapıları. Bax, biri burada, biri də bayaq çəkdiyimizdir. Bax, burayla ki, sərbəst, o baş, bu baş hərəkət edirsən. Buyurun, baxın. Buradakı pəncərələrdir, havalandırmaq ki, yerlərdir, tam təzə tikilidir, gördüyünüz kimi. Bax, bura gördüyünüz kimi göyərçin yeridir, buradakı dekoratif quşlar saxlaya bilərsiniz. Burada da saxlaya bilərsiniz, heç göyərçin saxlamasanız da burada ikisində də saxlaya bilərsiniz, tam, yəni... İçəridə bax, yerləri də var, qalacaq çölda, yəni hərəkət etmək üçün. Setki ilə də ki, tam düzəlir. Buyurun, baxın. Bax, deməli, dəyərli izləyicilərimiz, bax, gördüyünüz, həmən bax, bu otaqlar, 4 ailə üçün, yəni qalmaq üçün yerdir, indi göstərəcəyik addım-addım, baxın. Baxın, girir içəri, bax, bura bir ailəlikdir. Gördüyünüz kimi. Bax, bura kuknusudur. Bax, bura bir otağıdır. Yəni, istilər qalmaqdan ötəri. Bura bir otağıdır. Hal-hazırda. Gördüyünüz kimi. Bax.
Buyurun, baxın. Bax, burada bir otaqdır, yəni 4 dənə ailə yəni sərbəst qala bilir, bax, bu gördüyünüz yerdə. Bax, burada burada bir otaqdır. Bax, burada da bir ailə qalır eləmir, bax, gördüyünüz yerdə. Tualeti, hamamı. Bu da vaqondur, yəni bir ailə üçün. O arxada da hamam tualeti var. Gördüyünüz kimi. Bax. Bax, bura bir hamam tualetdir. Bura tualetdir, bura hamamdır. Göstərəcək. Buradakı hamamdır. Hal-hazırda da ki, bax, arxa tərəfi də ki, qəşək orada kanalizasiya sistemimiz alır, hamısı düzəlib. Gördüyünüz kimi, yəni bir problemi yoxdur. Bura kanalizasiya sistemidir, bura da ictimaiçidir, indi göstərəcək, hamısını tam göstərəcək. Görün, nə gözəl görür, baxın, çox gözəl bir sakit bir yerdir. Deməli, bu da ki, su sənədir. Yəni, buradan birbaşa fermaya gedir, fermanın içində heyvanların. 20 tonluq. Baxın. Çəndir. Bax, işıq söndürsə, avtomatik suyu var. İki çəni var, ha? İki çəni var. 20 tonluq çəndir. Baxın. Durursan bak belə olur. Bura ambardır ha. Deməli dəyərli izləyicilərimiz, gördüyünüz kimi bax bu naviz. Letnidir, yəni heyvanlar, yəni burada sağılır, burada məsəl üçün boğaz heyvanlar ki olur. Bax bu 150 başlıq letni bir yeridir bax bu yer. 150 baş. Suyu qabağında. İndi bax oradan da keçəcəyik. Fermanın içine bir başa. Bakın, görün ne güzel. Bak burada da ki yerler var. Bir başa yemlenmesi için. O yüzden de var, bu yüzden de var. Yani o yüzden de kapısı var, bu yüzden de kapısı var. Kalotuna da bakabilirsiniz. Axıra kimi. 150 baş heyvan, bak burada serbest yanın. Su orada da var, bu başta da var. Bakın, bu başladı, bir de o başladı. Tam zincir bağlamak için yerleridir, bak hamısı düzəlib. Belə sərin, yani burada yani heyvan balalı da, yani heyvan burada saxlaya bilərsiniz və burada da sağa bilərsiniz. Letni yerdir. Buz kimi, qəşək sərin yerdir. Bax, indi buradan da çıxanda birbaşa inəklərin buz oyun saxlamaq üçün yeri də çəkəcəyik. Bax, bu gördüyünüz yerdə buz oyun saxlamaq üçündür. Baxın. Yəni, tam gözəl. Özəl kubikdəndir, ha. Eşətlərimin qapısı. Buradakı ambarıdır, yem ambarıdır, indi çəkəcəyik. Hamısını çəkəcəyik, baxarsınız. Üstü də ki, təzə qəşək hamısı. Hamısını göstərəcəyik sizə. Bax, bura yem ambarıdır. Yem yığılır, bax, bu gördüyünüz yerə. İndi heç nə yığılmıyor, amma yem yığılır bura. Sonra, bax, burada bütün sayğıçlar, zatlar hamısı. Yem bax orada yığılır. Gördüyünüz kimi. Buradakı süt emalıdır bax bura. İki dənə xala deyilmir ki. Hər şey. Buradakı fermanın içi yəni görükür. Baxırsan hər şeyin nəzarət edə bilirsən. İndi onu da
girişini çekeceğiz. Hal hazırda. Buradaki bordak. 100 başlık. Bak, görün necə akuratlı, necə sərqəli. Tam adil yerler hamısı. Üstü istidən qorunmaq üçün yığılıb tam. Zincirləri, kalot, su qabları hamısı. Paplavaqla da suları da ki. Buyurun, baxın. Bax, güzel insan. Buradan da ki ayrı var. Ara kəsmələri var. Bu ortayla da ki araba. Yani heyvanların yemlənməsi üçün araba tam sərbəst hərəkət edir. Yani heç bir çətinlik, heç bir. Bax, burada ara kəsmədi. Bax, burada ara kəsmədi. Buradan da qapı var. Yani oradan da, hər tərəfdən qapısı var çölə. Yani tam ürəyiniz istəyən, bax. Bir dəqiqə, belə bir şəraiti qurmaqdan ötərin. Oturun, hesablayın, görün onun dəmiri, materialı nə qədər pul aparır. Amma elə hazır yerdir da. Baxın, tam açıq aydın çəkib göstərəcəyik sizlərə. Ha, dəyərli izləyicilərimiz, bax gördüyünüz kimi, bax gəlirik. Bax bu qapandır, yəni heyvanları çəkməkdən ötəriniz, yəni çəksin bilməkdən ötərin. Sonra burada bax belə bir dənə samodenli aparat düzadıblar. Yəni buranı dizinfeksiya eləməkdən ötərin. 200 metr bax bu gördüyünüzlə, yəni dərmanlanır. Yəni motoru, hər şey, bütün avadanlıqlar hamısı var. Yəni tam şəraitdir. Hal-hazırda indi bunlar, bax, qapandakı burada, gözünüzün qabağında çıxardıb, burada rahat şəkildə çəkirsiniz. Bu da ki, napordu, dizinfeksiya eləməkdən ötəri. Yəni, samadendir və ya da düzəlmək. Amma çox gözəl bir şeydir. Hal-hazırda indi, bax, biz buradan çıxırıq birbaşa. Gördüyünüz kimi, bax gördüyünüz kimi bir dəqiqə kamera sistemi gedir, yəni 16 yerdə kamera quraşdırılır. Hal-hazırda indi çəkəcəyik, baxarsınız. Bura deməli bax led qoyun saxlamaq üçün, yəni o mal çəkdiyi orada ledin olan yeri buranı da çəkirik. 500 baş burada qoyun saxlamaq üçün ledini yerdir, bax bura. İndi içərini də çəkəcəyik, baxarsınız tam ətraflı. Axşamlar sidiyə çıxartmaq üçün, bax, gözəl bir yerdir, retni yerdir, sonra da qayıdıb doldurursunuz içəri, bax, yəni törəni də çəkəcəyik, baxarsınız. Tam ürəyiniz istəyən, yəni göstərəcəyik, çəkəcəyik hamısını. Bax, buradakı ambardır, yem yıxmaq üçün. Hal-hazırda dediyimiz kimi, bax buradakı quzuların yeridir, bax bura, bax bu yer. Sonra keçirik içəri, bax buradakı 500 baş qoyunu saxlamaq üçün yeri. Sizə istədi, bax gördüyünüz kimi, buradan da qapısı var, oradan da qapısı var, kalotları var. Yəni yemlənməsi üçün hər cürə yəni şəraiti var. Baxın, keçirik, buranı çəkirik. Hal-hazırda bax pəncərələri, qapısı iki yerdən, o yüzdən də var, bu yüzdən üç yerdən hələ. Çəkəcəyik hamısını baxarsınız. Yəni bax bütün havalandırma sistemi pəncərələrdəki var, bir neçə yerlərdən qoyulub. Buradakı quzu yeridir. Quzu yeri buradır. Göstərəcəyik hamısını. Burada qoyun saxlamaq üçündür. Bura quzu yeridir, hə? Hə. Bax, buradakı quzu yeridir.
bakın. 600-700 baş burada konuşalım. 600-700 baş. Yani güzel insanlar, güzel kardeşler. Hal hazırda bu günler böyle bir yeri çift kurmaktan öterin. Oturun hesaplayın yani. Görün milyonu kesir yoksa mı yok. Ama bu günleri değerinden de aşağı satılır, tercihli satılmalıdır bu yer. Buyurun bakın. Bak burada da kuzu için kalotları da var. Su kabları da var. Ne isteseniz. Yani bak bak. Bak. Kalotları. Kalotları. Hamısı. Demeli güzel insanlar, güzel kardeşler. Bak o giriş kapısı o villadan o yüzden çekmişik. Gördüğünüz gibi bak ferman arazisidir. Bak dört bir yana bak yakınlaştıram çekirəm. Qamışdı bak. Kanal, Şirvan kanalı getir. Bak oradan da giriş var. Bak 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 bak. Girişi de görürsünüz bak. Sahadan gelmek için. Hamısını tam etraflı gösterdik ki. Şimdi oradan gidip göstereceğiz. Yani sahadan gelen yeri. Bak burada şiçendi. Bak o kanalı da göstereceğiz size. Yani dört bir tarafı yani kanal bağlıyor. Hal hazırda göstereceğiz tam etraflı. Bak buradan da yol var. Sahaya gitmek için bak kapısı da var görürsünüz. Bak buradaki kanaldı. Bak dört bir tarafı kanaldı. Bak buradan da akurje diye alır yani bu fermanı. Gördüğünüz gibi kanaldı. Bakın yani her tarafı yani kanal dört bir tarafı alır. Yani özleri için sahaya gitmekten ötenin yol açıplar. Şimdi onu da göstereceğim, o bir tarafı da göstereceğim hamısını. Bak bura hal hazırda bağlı olduğu için kesebilmedik. Bak görürsünüz bak oranı, bak kubikten hörülüyor. Koyunların dermanlanması için 2 metre derinliği 10 metre uzunluğu. Kriyalin vurmaktan ötenin. Bak buyurun bakın. Bakın bak orada yani taştan hörülür kubikten. Yani her cürede yani her cürede bu fermada böyle bir fermanı başa getirmekten ötürü milyon yani olmalı ki yani bunu sen başa getiresin. Ama bu günleri o değerinden de aşağı değilir. Kardeşin araba nömrəsini qeyd edəcəyik. Halbuki esas ışıqdır, sudur. O da ki burada var. Her fermada da ki olmur yani ışık, su. Gözler. Yani Şirvan kanalındaki burada da başın üstündedir. Bak koyunların bak yeridir. Oradaki bordağa giden mallar içindir. Çandaki üstündedir. Yani birbaşa fermanın içine daxil olur o su. Işık sönen momentte de ki yani ondan istifade avtomatik ikinci çandı. Bak bak. Birinci çaymış değil. Bu da ikinci çanımızdır. Bak yolu kesilir bak sağ tarafa. Su gelmiş baba. Su gelir bak. Hal hazırda sahanın dört bir tarafı ferman arası. Bak buradan su kesilir bak ve buradan. Gelişi buradan. Bak suyu bak buradan. Kesilir. 9 hektar araziye su gedir. Slavon. Aha bak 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 bak. Gediniz sahaya. Şimdi gediniz. Arasında birleşti. 1 kilometre arasında. Şimdi gediniz sahaya. Vermeyle de buranın arası 1 kilometre. 1 kilometre de olmaz. 800 mil. Ve ferma görüşü. Ve bak. Dəyərli izləyicilərimiz 2 hektar bax buradır bax gördüyünüz yer. Fermalaşı baxdı bax buradan görkür.
Bak fermamız. Bak yakınlaştıracağım. 800 metre bak fermanın arazisiyle bura. Hal-hazırda 500 yüzlü bitirir. Maşallah olsun. Bak su da ki bak içindedir. Bak görürsünüz da. Taza sulanıp. Yani alan ziyan eləməz. Bak bura 2 hektarın arazisi. Bak gördüğünüz. Bak 2 hektarda bulur gözəl kardeşler. Hal-hazırda. Hamısı yaxın-yaxında tirə-tirədir. 5-ci üst bitirir. Ha, deməli gözəl insanlar, gözəl qardaşlar. Bax 6 hektar da burdadır. Buna baxın. Buna baxın. Yəni 5-ci üzlü bitirir. Buna baxın. Maşallah olsun. Buna baxın. Buna baxın. Yəni bax belə ürəyiniz istəyir. Su başının üstündə. Müəllimin əlaqə nömrəsini qeyd edəcəyik gözəl qardaşlar. Hal-hazırda 6 hektar. Bax buradakı. 2 hektar bir, 2 hektar bir, 4 6 hektarda bir. 10 hektarın yoncası. Yəni çəkdik, göstərdik ki tam birinci siz gözəl bax belə. Tam sənəddir, sübutdur, hər şeyli qaydasındadır. İnşallah müəllimlə birbaşa əlaqə saxlayın. Allah satana da, alana da xeyir versin. Xeyirli uğurlu olsun. Bax. Hal-hazırda çəkilik tam ətraflı. Baxın. Buna baxın, həqiqətən maşallah olsun. Yəni bax buna. Bu yoncuya, quzu yoncası deyirlər. Hündüşkəyə verməkdən. Ha? Birinci ilin yoncasıdır. Bax gördüyümüz kimi. Buna baxın. Hər tərəf gömgöy. Yonca. Allah xeyir versin, alana da, satana da. İnşallah, yenə deyirəm, müəllimin əlaqə nömrəsini qeyd edəcəyik. Orada. İnşallah, özünüz birbaşa əlaqə saxlayıb, müəllimlə danışarsınız. 6 hektarın içindədir. Bax, bu yonca. Bugünlük Salyandan bu qədər. Uzatanım hər birinizi qorusun. Allah'a emanet olun. Allah sizi var eləsin. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Bax, dəyərli izləyicilərimiz, gördüyünüz kimi, bax, bura 4 hektar yerdir, əkilməyibdir. Prosto bir yoncuya baş qarışıb deyin, buranı əhməyiblər. Hal-hazırda, bax, hər tərəfədəki kanaldır, bax, o boy, bu boy. Yəni, elə bir ki, ferma, yəni, kurqaboy, yəni, suyun elə bir ortasındadır da. 2 girişi var. Hal-hazırdakı yoncalarımızı gördünüz o tərəfdə, yəni 800 metrdir o fermi ilə buranın ərazisi. Allah alana da, satana da xeyir versin. Gördüyünüz kimi burada da qapısıdır, bura şeyə gedən yoldur, hal-hazırda sahəyə gedən yol. Gördüyünüz kimi də o da villasıdır. Bax, bax, bax. Tövlələrdir, hamısı. Deməli gördüyünüz kimi, bax, fermiyada 2 kilometrdən gəlir işığı.
3 faza ışığı var. Hal hazırda fermanın içinde. Tam gözler böyle ürünsin. Gene deyirəm, milyona, yani milyonla bunu başa getirə bilməzsiniz. Ama bu günləri dəyərindən də aşağı satılır bura. Allah alanaları satan Allah xeyrini versin. Bizdən bugünlük bu qədər. Gördüyünüz kimi videomuzu elə burada da yekunlaşdırdıq. Allah'a emanet olun. Allah sizi korusun. Deməli, dəyərli izləyicilərimiz, gördüyünüz kimi kamera sisteminin avadanlıqlarıdır. Hal-hazırda iş gedir. Bax, kamera sistemi quraşdırırlar. Hamısını da ki göstereceğim. Bak kamera sistemini quraşdırırlar kardeşler. Bakın. İçeriden de kameraları da göstereceğim size. Wi-Fi kamerası bak. Wi-Fi'dir. Gördüğünüz gibi. Kamera sistemleridir. Hamısı. Hal-hazırda bak bütün Wi-Fi'daki bak görürsünüz Wi-Fi'da var. Her türlü şəraiti var. Gir yaşa. Buradaki yan vagondur. Burada da bir yanı yatmak kalacak yerdir. Xeyirli uğurlu olsun.